Salam hörmətli izləyicilər. Əcəmi metrosunun çıxışında belə bir iki otaq, super təmir, super əşyalar. Göründüyü kimi bütün əşyalar təzə. Heç istifadə olunmayıb. Ev tam təmirli vəziyyətdə, təmirdən sonra yaşayış olunmayıb. Metroya yaxın bir məsafə, 54 nömrəli məktəbin yanında. İki otaq razdel, sanitar qovşağı ayrı-ayrılığında. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiyməti evlərimiz var. Əgər sizlərin də hər hansı bir satış əmlakınız varsa, bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun. Allah xeyir versin.